Salam, hər vaxtınız xeyir olsun. Sizləri yeni bir videoda yenidən xoş gördük. Dalğa optikası bölməsi ilə davam edirik və gəldik çatdıq işığın interferensiyası və interferensiyanın tətbiqləri adlı mövzuya. Sual sayımız azdır. Eee, interferensiyanın nə olduğunu qısaça təkrar edək, ondan sonra keçək bax sollara. Deməli, interferensiya daha əsas bilməli olduğumuz məsələ, maksimumlar şərti deyə bir də minimumlar şərtidir. Bu maksimumlar şərti nədir, minimumlar şərtinə nədir? Birinci növbədə buna baxaq. Tutaq ki, 2 dənə koherent mənbədən e, dalğalar gəlir, yəni işıq dalğası gəlir. Koherent mənbə nədir? Dalğa uzunluqları eyni, fazaları fərqi sabit qalan. Baxın, dalğa uzunluğu e, yuxarıdan gedən, yəni 2 dənə dalğa vermişəm. Bax bunlardan birini göyünlə göstərmişəm, birini də qırmızı ilə göstərmişəm. Yoyunun Gö göstərdiyiminin də dalğa uzunluğu 4a qədərdir. Qırmızı ilə göstərdiyiminin də dalğa uzunluğu 4a qədərdir. 4a nə deməkdir? Baxın. E, hər birini ayrı-ayrı bölmələrə bölsək 1a, 2a, 3a, 4a. Ya da elə yuxarıdan baxsaq dalğa uzunluğu şəklində, dalğa uzunluğu kimi e, demişdik ki, dalğa uzunluğu 2 dana tepə arasındakı olan məsafədir. Baxın buralar. Deməli, buna ayrıca baxsaq, baxın, burdan bura kimi 1 dənə a, yəni 1a gəldi, 2a, 3a, 4a. Bu dalğa uzunluğuna 4a məsafəsi demişəm mən burdan bura kimi. Baxın, aşağıda da hətta qeyd etmişəm, burdan bura kimi 1 dənə a məsafəsidir, 2 dənə a məsafəsidir, 3 dənə, 4 dənə. Yəni bir period ərzində yayıldığı məsafə dalğa uzunluğu olduğuna görə Mən dalğa uzunluğunu 4a şəklində yazmışam. Baxın aşağıdan baxsaq, 1 dənə a, 2 dənə a, 3 dənə sonra da olur 4 dənə a. Deməli dalğa uzunluğuna 4a dedik. Hər ikisinin dalğa uzunluğunun eyni olduğunu qəbul etdik. Yəni göy, göylə göstərdiyim dalğanın da, qırmızı ilə göstərdiyim dalğanın da dalğa uzunluğunun 4a olduğunu qəbul etdik. İndi fikir versək, baxın. <coughs> Burdan gəlir, düzdürmü? Bunlar bir nöqtədə baxın birləşirlər. İndi bunun fazasına baxaq, birinciyinin, bir də ikincinin fazasına baxaq. Birinci göyün fazasına baxaq. Belə çevrənin, e, baxın, çevrənin bu yarısı qədər deyilmi? Yəni 180 dərəcə, yəni pi qədər. Sonra bu olur tam çevrə, yəni 2 pi qədər. Burdan bura 2 pi-dir, yəni 360 dərəcədir. Sonra yenə bir də nə burada yenə bir də nə 2 pi var. Baxın, burdan davam etsək Yenə bir də nə 2P-nin olduğunu görürük. Deməli, burdacı göyün fazası 4P olduğunu qəbul edirik. İndi baxırıq qırmızıya. Çevrənin yarısı qədər, yəni P qədər, 180 dərəcə. Sonra tam çevrə oldu, yəni 360 dərəcə, 2P. Sonra bir də nə yenə gəldi, oldu 4P, bir də nə də çevrənin yarısı qədər gəldi, yəni P qədər, 180 dərəcə qədər gəldi. Yəni qırmızının fazası oldu 5P. Baxın, qırmızının fazası 5p, göyün fazası isə 4p. Bunların fərqi nə qədər eləyir? P qədər. Yəni 1p. Yəni tək sayıda p. Yəni yollar fərqi isə bu nə qədər gəlib baxırsan? Göy nə qədər gəlib, qırmızı nə qədər gəlib? Baxaq indi. Baxın. 1 2 3 4 5 6 7 8. 8A qədər yol gəlib. Göy. Qırmızıya baxırıq indi. 1, baxın, burdan bura. 1 saniyə. Burdan bura 1A-dək, sonra 2A-dək, 3A, 4A, 5, 6, 7, 8, 9, 10. 10A-dəkdə qırmızı gəldi. Yəni göyün gəldiyi yol 8A-dək, qırmızının gəldiyi yol isə 10A-dək. Bunların fərqini tapsaq 2A edir. Deməli getdiğimiz yol bizim 2a-ya bərabərmiş. E dalğa uzunluğundan 4a deməmişdikmi? Deməli dalğa uzunluğunun yarısı qədər. Deməli minimumlar şərti budur. Dalğa uzunluğunun yarısı qədər olur. Yəni 0.5 lambda məsələn, 1.5 lambda, 2.5 lambda vəsaira. Bu minimumlar şərtidir. Minimumlar şərtində fikir versəz, burdakı dalğaları üst üstəm indirsək bunun aşağısı ilə Bunun yuxarısı üst üstə gələcək. Yəni nə demək istəyirəm? Baxın. Təqribən bu formada iki dənə dalğa olsa, bu bunlardan biri bu formada, digəri isə yuxarı doğru. Bax bu şəkildə. İndi bunun maksimumla biz müsbət qəbul etsək, baxın məsələn bura mən deyirəm müsbət 2, bura da deyirəm mənfi 2. İndi bunlar üst üstə gələndə Müsbət 2 ilə mənfi 2 nə olar? 0 olar. Yəni minimumluq şərti burada ödənilir. Ona görə bunların e, yekun amplitudunu taparkən, minimumlar şərtində yekun amplitudunu taparkən çıxırıq. Niyə? Çünki biri 2-dir, biri də -2-dir. Yəni 2-dən 2-ni çıxırıq və yekun amplitud olur 0. Ona görə amplitudlar e, çıxılır. Yəni burada da yazmışam, yekun amplitudunu tapmaq üçün birinciyin amplitudundan ikinciyin amplitudunu çıxırıq. Fazalar fərqi tək sayıda olarsa, tək sayıda pi olarsa, onda minimumlar şərti ödənilir və tək sayıda lambda bölü 2 olarsa minimumlar şərti ödənilir. Yəni fazalar fərqi pi, 3pi, 5pi qiymətləri ala bilər, yollar fərqində 0.5, 1.5, 2.5 vəsairə bu qiymətləri ala bilər. Bir də baxaq maksimumlar şərtinə. Fikir versək, maksimumlar şərtində isə e, görək ki nə qədər oldu gəlir. Baxın, 1a qədər 2a 3A 4A 5A 6A 7A 8A. Deməli, gör güldü 8A qədər. Bəs qırmızına qədər gelib ona da baxaq. Baxın, təkrarən baxıb 1A 2A 3 4 5 6 7 8 9 10 11 12. Deməli qırmızı da 12A-a qədər gəldi. Bunların fərqi nə qədər olur? 12A - 8A, yəni 4A qədər. 4A-ya da biz dalğa uzunluğu deməmişdikmi? Deməli tam bir qiymət aldı. Baq lambda bölü 2 almışdı, indi isə lambda aldı. Deməli maksimumlar şərtində cüt sayda yarım dalğa uzunluğu. Baxın, cüt sayda yarım dalğa uzunluğu. Məsələn cüt bir qiymət 2 olsa, burada nə alınır? Lambda alınır. Məsələn 4 qoysaq 4 nano 2-yə qədər 2 lambda alınar. 6 qoysaq 3 lambda alınar. 8 qoysaq 4 lambda. Məsələn, 10 qoysaq 5 lambda. Yəni nə deməydi? Cüt sayda yarım dalğa uzunluğu. Bu cüt saydır, 10. Yarım dalğa uzunluğu da lambda bölünsün 2-dir. Yəni cüt sayda yarım dalğa uzunluğuna bərabərdirsə burada maksimumlar şərti ödənilir. Bir də P-lərin ə e, cüt sayları, yəni ola bilər 2π olsun, ola bilər 4π olsun, ola bilər 6π olsun və s. İndi baxın, biz fazalarına da baxaq istəsəniz. İndi gəlin fazalarına da baxaq. Bunun fazası, baxın, burdan bura 180 dərəcədir, yəni π-yə qədər. Sonra 2π, sonra da 4π. Deməli, görün fazası oldu 4π. İndi buna baxaq. 2π bura, 2π bura. Sonra bir dənə də gəldik oldu 4P. Bir dənə də gəldik oldu 6P. Yəni e, biz qırmızının fazasına 6P, göyün fazasına da 4P dedik və bunların fərqi 2P qədər oldu. Fazalar fərqi 2P qədər oldu. Deməli, cüt sayıda P, yəni 2P cüt saydır. Bir də yollar fərqinin e, dalğa uzunluğunun yarım dalğa uzunluğunun cüt sayı. Yəni lambda bölünsün 2-nin cüt sayı. Bax dalğa uzunluğu götürərkən həmişə yarım dalğa uzunluğuna götürəcək. Yarım dalğa uzunluğunun cüt saylarına götürəcək. Ümidvaram ki, aydın oldu. Gəlin indi baxaq suallara. İnterferensiya mənzərəsində minimumluq şərti hansıdır? Minimumluq şərtinin ödənməsi üçün demişdi ki, tək sayı da yarım dalğa uzunluğu olmalıdır. Yəni lambda bölünsün 2 və tək sayı da. Tək sayı yazmaq üçün belə yazırıq 2k + 1. Yəni k-nın yerinə neçə də yazsaz, burada tək bir qiymət alınacaq. Məsələn gəlin qoyaq 1 qoysaq k-nın yerinə. 21-in 22-yə birlərlə gələrək 3. Tək sayı aldı, düzdür? Məsələn 2 qoysaq. 22-nin i̇ki, 44-ə dörd, birlərlə gələrək 5. Yenə də tək sayı aldı. K-nın yerinə 3 qoysaq. 32-nin 66-üstəcəl 1 7. Yenə də tək sayı aldı. Yəni tək sayı da yarım dalğa uzunluğuna bərabər olarsa, bu zaman minimumluq şərti ödənilir. Eee, təkrar edərək minimumluq şərti deyəndə tək say ağlınıza gəlsin. Maksimumluq şərti deyəndə də cüt say. İndi bizdən minimumluq şərti dediyi üçün tək say olanı götürürük və sualımızın cavabı E variantı olur. İkide isə maksimumluq şərti deyir. Maksimumluq şərtində demişdik ki 0 e, olmalıdır. Maksimumluq şərtində cüt sayda e, yarım dalğa uzunluğu. Məsələn, lambda bölünsün 2 vurulsun məsələn 2. Onda nə olar? Bir dənə lambda. Məsələn Burda 2-nin yerinə 4 yazsaq 2 dənə lambda. 6 yazsaq 3 dənə lambda. Yəni nə deməli idi? Yarım dalğa uzunluğunun tam sayıları. Lambda, 2 lambda, 3 lambda və s. Yəni bu maksimumlar şərtidir. 3-cü solda koherent dalğalar adlanır. Koherent dalğalar dalğa uzunluğu eyni olan, fazalar fərqi də sabit qalan dalğalardır. Koherent dalğalar. Sualımızın cavabı C variantıdır. 4-cü sualda yollar fərqi 1.6 λ-a dəyişən zaman fəzasının interferensiya bənzərəsində maksimum və minimum müşahidə olunan nöqtələrində işığın intensivliyi necə dəyişər? Maksimumlar e, minimumlar şərtinəcəydi 0.5 λ-da, 1.5 λ-da, 2.5 λ-da və s. yəni yarım dalğa uzunluqlarına bərabər olmalı hamsı. İndi burada 1.6 lambda dəyəri. Yəni görürük ki, bu nə maksimumlar şərti deyil, bu nə minimumlar şərti deyil. Əgər belə bir şərt daxilində verilərsə, məsələ, onda deyirik ki, maksimum nöqtələrində işığın intensivliyi azalır, minimum nöqtələrində isə artar. Yəni maksimumlar get-gedə intensivliyi azalmağa başlayır, minimumların isə artmağa başlayır. Davam edirik 5-ci sualla. 5-ci sualda da eyni qaydada, burada da 0.75 λmda verilsə, burada da deyir ki, maksimum nöqtələrində işığın intensivliyi azalıb, minimum nöqtələrində işığın intensivliyi artacaq. 6-cı sualda fəzanın verilmiş nöqtəsinə çatan iki koherent dalğanın yollar fərqi 4 λmdadır. Hər bir dalğanın amplitudası A olarsa, bu nöqtədə yekun rəksin amplitudası nə qədər olar? Baxınca demişdim ki, cüt sayda yarım dalğa uzunluğu λ/2 vurulsun. Neçəyə vuraq ki, 4 lambda olsun 8ə. Deməli nədir bu? Cüt sayda yarım dalğa uzunluğu. Yəni 8i 8i lambda/2-ə vurmuşuq ki, 4 lambda almışıq. Çünki bizə məsələnin şərtində 4 lambda olduğu verilir. Deməli bu cüt bir qiymətdir. Cüt sayda yarım dalğa uzunluğudur. Onda bu hansı şərtdir? Maksimumlar şərtidir. Maksimumlar şərtində yekun amplitudunu hesablamaq üçün 1-ci və 2-ci nin amplitudlarını toplamaq lazımdır. Bunu necə başa düşək? Baxın, maksimumlar şərti, ikisi bir-birini gücləndirməli. Baxın, tutaq tutalım bir dənə dalğa bu şəkildədir. Bir dənə də dalğa tutalım ki, e, necə deyək? Bu şəkildədir. İndi bunların ikisi maksimumlar şərtinə görə bax ikisinin də Təfən öhtələri bir-birinin üstünə çıxdığı üçün üst üst-üstə düşdüyü üçün bunlar bir-birini gücləndirəcək. Yəni tutalım hər birinin amplitudu 4 idisə, bunlar bir-birini gücləndirəcək. İkisi bir-birini və amplitudları yekun amplitudları daha böyük bir qiymət alacaq. Yəni məsələn 8 alacaq. Anladıqmı? Yəni e Hər bir dalğanın amplitudunu A verirsə, yəni birincinin amplitudunu A veribsə, ikincinin də amplitudunu A veribsə və maksimumlar şərti ödənilirsə, deməli bunların amplitudlarını toplamaq gərəklidir və 2A sualımızın cavabı olacaqdır, D variantı. 7-ci sualda fəzanın verilmiş nöqtəsinə çatan iki koherent dalğanın yollar fərqi yarım dalğa uzunluğunun cüt mislinə bərabərdir. Demişdim ki, cüt gördüsə, bu bilin ki e, maksimumlar şərtidir. Bax deyir ki, yarım dalğa uzunluğunun düt mislinə bərabərdir. Məsələn 4-ə. Ya məsələn 6-ya. Məsələn 8-ə. Heç bir fərqi yoxdur. Bunların hamısı maksimumlar şərtidir. Maksimumlar şərtində də yekun amplitudanı hesablamaq üçün birinciyin və ikincinin amplitudunu toplamaq lazımdır. Deyirik ki, hər dalğada rəqslərin amplitudu A0 olarsa, yəni birinciyin də A0 olduğunu deyir, ikincinin də A0 olduğunu deyir. Deməli, yekun amplitudunu tapmaq üçün bunları toplamaq lazımdır və 2A0 cavabını almaq lazımdır. 8-ci sualda fəzanın verilmiş nöqtəsinə çatan iki koherent dalğanın fərqi yarım dalğa uzunluğunun tək mislinə bərabərdir. Tək mislidirsə, e, deməli burada hansı şərtdə minimumlar şərtidir? Tək misli minimumlar şərtidir. Yəni məsələn, lambda bölünsün 2 vurulsun tək misli dırsə məsələn 3. Nə qədər alır bunun qiyməti? 3-ü 2-yə bölərək 1.5 lambda alınar. Ya da bura tutalım ki 5 idi. 5-i 2-ə bələrik 2.5 ləmdə olar. Baxın, həmişə şey belə gedir. 1.5, 2.5, sonra məsələn burada 7 qoysaq alınar 3.5. Yəni bunlar bu şəkildə davam eləyəcək. 1.5, 2.5, 3.5, 4.5 vəs-saire. Yəni tək sayda yarım dalğa uzunluğuna bərabərdir bu. Və bu şərt minimumlar şərtidir. Minimumlar şərtində yekun amplitudunu hesablamak üçün birinciyin amplitudunu, ikincinin amplitudunu çıxırıq. Birincinin amplitudundan ikinci amplitudona çıxırıq. Bax necə demişdik, tusalın dalğalardan biri bu şəkildədir, digəri də bu şəkildədir. İndi bunlar birləşdikləri yerdə bir-birlərini söndürərlər də aydın məsələdir. Çünki bunun birinin yuxarı tərəfdə, birinin isə məsələn aşağı tərəf. Biz başa düşə bilək diyə belə deyirəm. Məsələn, bunun amplitudu 4, bunun amplitudu da 4. İndi bunlar birləşəcək, nə olacaq? Bir-birlərini söndürəcəklər. Yəni ə bunlar bir-birindən çıxmaq lazımdır. 4-dən 4-ü çıxmaq lazımdır və 3 0 cavabını almaq lazımdır. İndi burada da yekun amplitudunu taparkən hər bir dalğada dairək rəqsin amplitudu a0 olarsa, yəni yekun amplitudunu tapanda birinciyin amplitudundan ikincinin amplitudunu çıxmaq lazımdır. Hər birinin amplitudu a0-a bərabər olduğu üçün a0-dımda a0-ı çıxarıq və nəticədə cavabımız 0 olar. 9-cu suala baxırıq. Rəxslərin amplitudu a olan iki koherent mənbədən Fəzanın verilmiş nötesinə gələn dalğaların fazaları fərqi 6π-dir. Bu nöqtədə yekun rəqslərin amplitudunu hesablayın. 6π-ya baxırsınız ki, 6 cüt sayıdır. Deməli bu cüt sayda π-yə bərabərdir. Cüt görürsüzsə birinci növbədə ağlınıza nə maksimumlar şərti gəlsin. Deməli yekun rəqslərin amplitududu hər birinin amplituduna A deyilsə, onda yekun rəqslərin amplitudunu hesablamaq üçün birincinin amplituduna İşün bura yazaq. 1-ci amplituduna, 2-ci amplitududunu gəlməy lazımdır. A-ya A, A gələrək 2A olar və sualımızın cavabı C variantı olmuş olar. Davam edək 10-cu sualla. Rekslər amplitududu A olan 2 koherent mənbədən gələn fazanı verilmiş nöqtəsinə gələn dalğaların fazlar fərqi 8π-dir. Bu nöqtədə üçün rekslər amplitududunu hesablayın. İndi burda baxırıq ki, 8p, 8 güc sayda, düzdürmü? Deməli necə, hansı şərtdə maksimumlar şərtidir? Maksimumlar şərtini tapanda yenə də birinciyin amplituduna, ikincinin amplitudunu gəlməliyik. A-ya gələrək 2A olar, sualımızın cavabı D variantı olmuş olar. 11-ci sualda müxtəlif mənbələrdən gələn koherent dalğanın yollar fərqi delta D və fazlar fərqi delta fi-nin verilmiş qiymətlərindən hansılarda bu nöqtədə toplanan dalğaların interferensiyasının maksimumluq şərti ödənilir. Maksimum şərti demişdik ki, cüt sayı da yarım dalğa uzunluğu, yəni lambda bölünsün 2 vurulsun məsələn 2. Iki. Burda 2-lər gedər, qəliyə qalır lambda. Deməli 2-ni götürə bilərik. Baxın 2-ni götürdük. Sonra məsələn cüt sayı yarım dalğa uzunluğu demirikmi? Bu yarım dalğa uzunluğunun burda saxlayırsız. Cüt qiymət qoyuruq məsələn 4. 4-lə 2 getdi, nə qaldı geriyə? 2 lambda. Deməli, ikiləmda da ola bilər, ola bilər. Fazlar fərqinə baxırıq. Fazlar fərqində isə, yəni yarım dalğa uzunluğu deyəndə onu deyirik, amma fazlar fərqində yarım fazalar fərqi yoxdur. Yəni ya pi olar, bu məsələn tək qiymətdir, 1pi, məsələn 3pi, 5pi. Bunlar tək qiymətlərdir. Bunlar minimumluq şərtidir. Ama məsələn 2 pi olsa, 4 pi olsa, 6 pi olsa, bunlar maksimum şərtidir. Bizə də maksimum şərtin dediyi üçün burada yalnız 2 6-nı götürə bilərik. Deməli sualımızın cavabı olacaqdır 2 3 6. 12-ci sualda rekslərin amplitudası a olan iki koherent mənbələrdən gələn fəzanı verilmiş nöqtəsinə gələn dalğaların fazlar fərqi 5 pi-dir. Bu nöqtədə yekun rekslərin amplitududur. Deməli demişdik ki, bir dənə pi, 3 pi 5p, 7p vəsaire bunlar minimumluq şərtidir. Deməli bizə də 5p verilib. Deməli bu minimumluq şərtidir. Minimumluq şərtində də yekun amplitudunu tapmaq üçün birinci amplitudunu, ikinci amplitudunu çıxırıq. Deməli a - a, a-dan a-nı çıxarırıq, nəticədə 0 alınır. Deməli 12-ci sualımızın cavabı 0 imiş. Koskocaman bir 0. 13-cü sualda rekslərin amplitudu a olan iki koherent mənbədən gələn e, fəzanı verilmiş nöqtəsində dalğaların Gələn dalğaların fazlar fərqi 7πdir. Bu nöqtədə yekun reaksiyanın amplitudunu hesablayırıq. Deməli 3π, 5π, 7π, 9π vəs-saira. Bunlar nədir? Minimumluq şərtidir. Ee, minimumluq şərtində də yekun amplitudunu hesablayarkən birinciyin amplitudundan ikincinin amplituduna çıxırıq. Hər birinin amplituduna A verdiy üçün A-dan A-nı çıxarırıq və sıfır alınır. Deməli 13-cü sualımızın cavabı da sıfır imiş. Beləliklə bu videonun da sonuna gəlmiş olduq. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənədək, sağ olun, özünüzə yaxşı baxın. Sağlamat qalın.